Bir gözəl, bir sevimli oğul böyütdü ana. O bəd, uğursuz günü ərinin öldüyünü bildirmədi heç ona. Kədəri dalğa-dalğa doldusa da ürəyə, lakin nə saç yolaraq verdi əsər küləyə. Nə şivən etdi ana, ürəyində ağlayıb gülmək öyrətdi ona. Dözərək davanın da dərdinə, bəlasına, öz boğazından kəsib yedirdi balasına. Bir oğul böyütdü ki, gür çatma qaş gensinə. Bir oğul böyütdü ki, oğul deyirəm sənə. Bir oğul böyütdü ki, oğul məktəb bitirdi. Oğul instituta qızıl medalla girdi. Ana fikirləşdi ki, gör neçə aya getdi. Ana yuxularında tez-tez Bakıya getdi. Ana məktub yazdı ki, yanıtma gümanımı. Pul nədir? Pul deyirsən, göndərərəm canımı. Nə zaman ki oğlunun getdiyi 4 il oldu. Məktubları kəsildi, gəlmədi, tətil oldu. Ananı fikir aldı, ananın əsli dizi. Ana müqəssir etdi tramvayı, dənizi. O yenə dözdü durdu, o yolmadı saçını. Səslədi qonşuları, Əsmər, Çiçək bacını. Yenə də azalmadı ürəkdən bala dərdi. Onlar oğul vermədi, onlar təsəlli verdi. Məktub dalınca axdı Bakıya axdı. Ana da məktubların dalınca baxdı, baxdı. Məktublarsa Bakını dolandı, gəzdi, gəldi. Məktublar əzik üzük, məktublar bezdi, gəldi. Ana yenə də baxdı gah dolama yollara, gah da oğulu qoynuna, həsrət qalan qollara. Ana oğul böyütdü, gür çatma qaş gensinə. Ana oğul böyütdü, özgəyə qismət oldu. Ana fikirləşdi ki, mən nə eləmişəm sənə? Bu nə oğulluq oldu, bu nə məhəbbət oldu? Ana bilsəydi əgər, böyütməzdi oğlunu. Yox, bunu yandım dedim, yenə atmazsa onu. Bir gözəl, bir sevimli oğul böyütdü ana. Ürəyində ağlayıb gülmək öyrətdi ona. Oğul, nədir etdiyin bəs bu haqq say üçün? Qaytar onun ömrünə neçə gecə, neçə gün, qaytar onun saçının qaranlığına geri, qaytar o dilindəki şirin-şirin sözləri. O sözü, o söhbəti, gülüşü anam verib. Ana dodaqlarından bala dodaqlarına indi ondan gen gəzən oğul ayaqlarına yerişi anam verib. Qaytarsan o sözləri, sözsüz bir lal olarsan. Qaytarsan o yerişi, yerindəcə qalarsan. Qaytarsan o gülüşü, hırıldamazsan daha. Qaytar, qaytar onları, qaytar qoyma sabaha. Sən ki dərd verdin oğul, sənə gülüş verənə. Oğul demərəm sənə, deyirəm ki o boyu, o buxunu qaytar geri. Deyirəm ki varını, yoxunu qaytar geri. Qaytar onun borcunu, gülüşünü, adını, sözünü qaytar geri. Qaytar ana borcunu. O borc sənin özünsən, özünü qaytar geri.